Niye şirk gelizdi? Yapsınız, niye şirk? Günahlar hamısı gelizdi. Şirk en geliz günahdır. Ona üzülüyorum. Şirk en büyük zulümdür ona göre. Zulüm. Bak sual. Zulüm ne demeydi? Bir şeyi yerine koymamak zulümdü. Yani bu burada olmalıydı. Sen bura koydun. Yani sef koydun. Zulüm eledin buna. Bunun hakkı buradaydı yani. Tayyip. Şirk niye en büyük zulümdü? Kim tapabilir? Yani zulüm bir şeyi yerine koymamalı. Şirk de harcadı ki zulüm. Özü en büyüğüdü. Özü de helem en büyüğüdü. Sen, yani sen kime ibadet etmelisin? Hak kimindi? Allah. Sen başkasına koymuşsun. Yani ibadeti yerine koymadın akı düz dahi. Ve bu ele bele zulüm değil. Bu en büyük zulümdü bu. Yani o bizim zulümler hamısı aşağıdır. Luğman aleyhisselam oğluna diyor ki inne şirke le zulmun azim. Şirk en büyük zulümdü. Bundan uyanı yoktu kardeşim. Dayım. Yadda saxlayın. Şirk yegane günahdır ki şirk. Yegane günahdır ki Allah subhanahu ve teala bağışlamır. Yani şirkten aşağı olan bütün günahlar Allah'ın rahmetine daxildir. Allah'ın meşiyetine daxildir yani. İstəsə bağışlayacak. Şirk yegane günahdır ki bütün əməllər puç edir. Kim günah çəkə bilər şirkten aşağı bütün əməllər puç eləsin? Heç kim çəkə bilməz aramızda çünkü yoxdur kardeşim. Lakin şirk yegane günahdır. Əməl var. Elə əməllər var ki puç edir. Həmin əməli. Ama bütün əməlləri yalnız şirk edə bilir axı. Şirkdən aşağı elə bir günah edə bilmərsən ki, yığdığın 20 il ibadəti zay eləsin. Ancaq şirk. 60 il ibadət eləmişsən. Ölənə yaxın dedin, ya Rasulallah, el-mədədul mədəd. Yox. 60 il getdi. Şirk də ona görə. Niyə? Nas, əlimizdə də açıq aydın. Nas, və ləqəd uhiyyə iləykə biz sənə kimə? Muhammed. Muhammedə və ləqəd uhiyyə iləykə və iləl-ləzinə min qablikə və səndən qabaqçılara vəhiy etdik ki, bildirdik ki, bəyan etdik ki lə'in əşraqdə şərik qoşsan ləyəhbətənə əməlük. Bütün əməllərin zay olar. Hə? Bütün əməllərin zay olar. Əgər Peyğəmbərə güzəş yoxdursa ondan sonra kiməsə güzəş olacaq? Deməli, Peyğəmbər şirik qoşsaydı bütün əməllər zay olurdu, yox? Bəs salam. Necə oldu? Bir, o günahdır ki, Allah subhanahu ve teala yeganə günahdır ki, bağışlanmır. Yeganə günahdır ki, bütün əməlləri puç edir. Yeganə günahdır ki, sahibini əbədiyan cəhənnəmdə saxlayır. Vallahi şirkdən aşağı olan günahların hamısı müvəqqətidir, vaxtlandır. Müəqqətun, qeyru müəbbəd. Vaxtı var. Şirkin vaxtı var, şirkin vaxtı yoxdur. Nədir bəs? Əbədi. Yəni, nə demək istəyirəm? Allahın hüzuruna şirklə getmə, nə qədər günahın olur olsun, nə qədər məliyun bil ard, yer dolusu qədər günahla get, vallahi haçansa çıxacaqsan. Amma şirk, çıxmayacaqsan axı. Şirk əhli cəhənnəmdən çıxa bilmir. Güzəşt yoxdur yəni. Güzəşt olsa kim olardı? İbrahim. İbrahim. Peyğəmbərin. Atasına, Azərə. İbrahim Peyğəmbər kim idi? Xəlilullah. Allahın dostu. İməmul müvahidin. Müvahidlərin imamı. Hə? Əbul Ənbiyə. Peyğəmbərlərin atası. Allaha bundan yaxın insan var. Xəlilullah. Peygamber sallallahu aleyhi ve sellem sahih hadiste deyir ki yelqa İbrahimu əbəhu Azərə yevməl qiyamə. İbrahim atası Azərlə qiyamət günü qarşılaşacaq. Qarşılaşacaq. İbrahim atasıyla Azərlə qiyamət günü qarşılaşacaq. Görəcək ki kafirlərin cərgəsindədir. Kafirlərin sırasındadır. Deyəcək ələm əqulləq lə təsini. Mən sənə demədim mi mənə qarşı çıxma? Atası deyəcək ki Azər əliyevmə lə əsikə. Bugün sənə qarşı çıxmayacağım. Yəni, indi nə istəyirsən, istə oğlum, hamısını eləməyə hazıram. Gecid yoxsa tez? Gecid. Gecid. İbrahim əleyhissalam deyir ki, onda ya Allah Xəlilullahdır. Ya Allah Ələm vaəddəni məgər sən mənə vəd verməmişdin ki, bugün səni rüsva eləməyəcəm. Qiyamət günü.
övlad üçün atasının oda düşməsini görməkdən daha rüsvayçılıq nə ola bilər? Atam gedir oda, mən də görürəm. Nə gəlir Allahın cavabı? Allah subhanahu ve teala deyir, İnni harramtul cennete alel kafirin. Mən kafirlərə cənnəti haram eləmişəm. Bəs salam, bəs yol yoxdur, istəmə yəni. Variant yoxdur yəni, axı. Variant olsaydı, İbrahim olardıq. Şirk elə bir günahdır ki, heç kimə bağışlanmır. Zülümdür, ən böyük zülümdür, qardaşım, sən demiş. Ən böyük. Nəyinə səhv saldın gör, axı. Başqasına ilahiyyət, rububiyyət nisbət eləmək zülüm deyil. Deyirsən ki, Allahın yanında biri də var. Yəni ruzu o verir, uşaq o verir, yağış o yağdırır, biri də var. Bu nə deməkdir, axı? Bu nə deməkdir, qardaşım? Bunun o yanı yoxdur, axı.